Salam kızım. Necəsən kızım? Yaxşıyam. İtin necədir? Yazığın günü göyəskiyə bükülüb. Başa düşmədim. Necə yəni göyəskiyə? Bilmirəm, anam belə deyir. Salam əflatın əmin. Salam. Xəstələm eləmi? Yox, anam deyir ki, darıxır, yeri darısı qaldır. Darısı qaldı? Hə, o xeyvan deyədir. Bizim cəmi üç otağımız var. Biri qonaq otağı, biri anamla atamın, biri də mənim. Onun otağı yoxdur. Salam əflatın əmin. Salam. Qoy içəyinlə bir otaqda qalsın. Anam deyir ki, olmaz. Onun ayrıca otağı olmalıdır. Onun otaqsız qalmasının səbəbi sizsiz. Mən? Bəli, siz. Anam deyir ki, əgər siz buradan köçüb getsəydiniz, sizin otağınız bizə qalardı və onda bizim də itimizin ayrıca otağı olardı. Amma siz üzü-üzü divar eləmişsiniz, buradan köçüb getmirsiniz. Bunu atam deyir. Axı, mən hara köçüm? Başqa evim yoxdur. Salam. Dünən anam atama dedi ki, nə ilir eləsin, sizi buradan köçürsün. Bizə otaq lazımdır. Hə? Bəs atan nə dedi? Atam dedi ki, fikirləşərəm, görüm onu nə cürət edəyim. Yəni, sizi. Yox, qızım. Atana demişəm. Mən evimi satıb, buradan heç yenə gedən deyiləm. Sabahın xeyr, əflatın kişi. Sabahın xeyr. Bu nədir? Yenə yükləyiblər səni. Yoo, mən özüm. Bura bax, götürün çantalarınızı, sürüşün burdan. Bunlara və hərif tapılar. Eşidmə, düz. Gəl də onu biraz. Yoo, lazım deyil. Uşaqdırlar. Mən özüm onlara demişəm. Qoy sevinsinlər. Uşaqları sevindirmək böyük xeyirxahlıqdır. Əflatun kişi, siz bunları yaxşı tanımırsınız. Üz göstərsin, astar da istəyəcəklər. Hər nəysə, yaxşı olmadı. Uşaqların xətrinə dəymək olmaz. Salamat qal. Əflatın kişi, sən bir işim düşüb, Buyur oğlum. Əflatın kişi, 2 manatın olmaz. Üstün üzərdəyib, zoologiya kitabı alacaq. Qalmışam kitabsız, itirmişəm kitabımı. Daim əllim də hər gün mazgimi xarab eləyir. Atamdan istəyərəm, Bilən verməyəcək də. Niyə ki? Əşi, bank müdürü olmağına baxma, kırırsan biridir. Qəpik dişidir. Al. Amma adam atası üçün belə söz deməz. Çox sağ ol, Allah canını sağ eləsin əflatın kişi. Mən həmişə demişəm, hindi də deyirəm. Əflatın kişidən bir dənədir. Bu nədir? Heç utanmırsan? Sən nə yaşın varsa geri çəkirsən. Eyv olsun sənin üçün. Atanı görüb deyəcəm. Bax, elə atam da inandı sənə. Sami. Hərifdən 2 manat qopartdım. Atamdan yox, qonşumuz Əflatundan. Gəlin çayxanaya. Davay. Söhbəti də işin gəlir. Sabahınız xeyir. Sabahınız xeyir, Əflatun müəllim. Nə deyirsiniz? Mən deyim də, heyvanları mühafizə cəmiyyəti şurasından cəza almaq lazımdır. Özdə mütləq. Bax, sonra başınız ağrıyacaq. Ay, Mürvət. Şuramıra nə dəxli var soxmuşsa cəmaatın gözünə? Şuramıra dəxli var. Düz deyir də. Biz bəyən burada cinayət zad edirik. Amma Vəfa xanım, bir yeni bir şeydə fikirləşmək lazımdır. İnandırıcı olmaq üçün. Fikirləşmişəm də. Nə? Türk. Bu daha da inandırıcı olar. Əşi, o türk əsəyə adamdır. Nə desə, inanacaq. Artıq heç nə lazım deyil. Yaxşı, müzakirəni qutaraq. Keçək içəri. Amma bir-bir. Hamı bir yerdə girsə, şübhələnər. Əşi, o şübhə nə qanı? Bu saat onun başındakı qurbağadır. Yox, qurbağadan başqa. Onun gözdə heç də görünmür. Yaxşı, mənə bax. Mən gedirəm, siz sonra gəlir. Məsləhət bir şey. Deyirəm ki, heyvanları... Of, gəl. Mürvət, mən gedirəm. Sən kiminə istəyirsən, məsləhətdir. Deyirəm, özünüz bilin.
Fatimə, bayramınız mübarək. Deyirəm, Fatimə müəllim, bayramınız mübarək. Bayramımız mübarək, Əflatun müəllim. Bayramımız mübarək olsun, Əflatun müəllim. Neçə-neçə belə illərə çıxasınız. Əflatun müəllim, işlər necədir? De görüm, bu qurbağalardan bir şey çıxır. Nə bilim valla, yazılıq da, görək nə olar. Bu il, bilirsiniz də, domuz üstündə təhvil olur. Domuz ili, arzu ilidir. Kimin ürəyində nə arzu varsa inşallah yerinə yetəcək. Əflatun müəllim, sir deyilsə, sizin ürəyinizdə hansı arzular var? Hansı arzu olacaq? Müdafiə eləyib, elmlər doktor olur. Güya elmlər namizəd olub nə edəcək? 5-10 manat maaşı artacaq, vəssalam. Məsələ təkcə maaşda deyil. Bu mənim sevdiyim sənətdir. Əgər mən yatağımda da elmi işim var da düşünürəmsə, demək, bu mənim üçün çox önəmli bir işdir. Buna iş deyirsən, qurbağanı iş sayırsan, yenə donuzlardan yaxşı edir dərk yarım. Çünki donuzlar mühafizə komitəsi şurasını... Yadı. Donuz dedi, donuz yadıma düşdü. Sən mənə donuz tükü söz vermişdin. Sənə söz vermişdin. Söz vermədin. Şu tükü var iş. Yox, sənə mən söz vermişdim. Axşam gətirəcəklər, sənə çatdırırım. Onsuz da sənə sabah lazım deyil. Donuz tükü neynirsiniz? Bəs sən bilmirsən? Neyi? Hadi eşitməmişsən. Hər kəs. Donuz ilinin birinci günü üç evə sohbət aparırsa, həmin ili dünyanın ən xoşbəxt adamı olur. Həmin ili bütün işləri yağ kimi gedir. Nə sohbət? Sənin də başa salınca. Deməli, belə, 750 qram qənd, yaz, 750 qram qənd, yarım kilo noxud, 9 yumurta və donuz tükü. O nə qədər? Bir uşaq avucu qədər. Özdə sovqat apardığın evlər tanımadığın adamların evi olmalıdır. Qohum, qonşu olmaz. Oy, qohumdan uzaq. Olmaz. Məncə təkcə donuz ilində yox, imkan daxilində həmişə kimlərsə sevindirmək savabdır. Sevinç insan həyatında mühür olur. Həm fiziki, həm mənəvi sağlamlığın dərmanı bu sevinç. Bismillah! Nə oldu? Sən nədə? Nə uşaqlıysan? Sən nə ağlamda mənə ağlamaq tutun. Bir dənə su verin, nəyə gündə gidə? Mürvət, sənin sözündən belə çıxır ki, biz, siz də mənə bağışlayın ha, ayağı yoluna gedəndə də sənin o şuurandan icazə istəməliyik, hə? İcazə olmasa da, hər halda məsləhətləşmək lazımdır. Amma biz sənin mentalitetə uyğun deyil. Nə mentalitetə kişi başarız olacaq, bilirsin. Amma bilirik, bilirik. Axı, nə deyib qəbul etmədilər? Nə deyəcəklər? Məndən əvvəl soxucanlardan yazan olub. Özü də mən yazdığı bölmələr mövzusunda. Pay at onlara, ha? Soxucanlara da göz tikilləri. Niyə? Soxucanlar çox maraqlı mövzudur. Bəli, xüsusilə indiki zamanda. Zamanın bura nə qəfri var? Soxucanlar bir mövzu kimi həmişə mənim maraqlandırıb.
Sadal xanım, mən sizə məsləhət görərdim, böcəklər haqqında yazasınız. Çox dəyərli, maraqlı mövzudur. Mən əgər qurbanalar haqqında yazmasaydım. Mən? Xor dağlar sinifinə aid olan, suda quruda yaşayan göl qurbağalarından yazacağım. Necə? Göl qurbağalarının həyat tərzi. Sədaqət xanım, axı bu mövzu göl qurbağaları mövzusu. Əflatun müəllimin işidir. Kişi nə vaxtı bu iş üstündə işləyir? Qutarmaq üzrədir. Məsləhət gördülər ki, mən də qurbağalardan yazım. Mənim soxulcanlarımdan yazıb var, yazıb var. Mən niyə qurbağalardan yazmıram ki? Elə mən də göl qurbağalarından yazacağım. Hədə. Bəs səlam. Bəs Əflatun müəllim. Bilirsən, bunun mənə heç dəxli yoxdur, Əflatun müəllim. What? Başım ağrıdı, mən. Kimdə dərman var? Mən də. Baş ağrıdı, dərman bir dərman. Bak, buyur. Bu da əyani sübut. Dedim axı, başım da ağrıyacaq. Girdəşiyə papaq deyirlər. Xuda hafiz. Heç yaxşı olmadı. Soğukat məsələsi də baş tutmadı. Amma təsəvvür elə ki, Əflatun əlində 750 qram qəhr, yarım kilo noxul, 9 dənə yumurta, bir dənə donuz tükür. Bir dənə. Düşün qapı-qapı gezməyə başlayın. Aha, bir dənə olar siz. Neşə olmur ki, bu dəqiqə. Xeyr ola, Əflatunun kollektivinə gizli sirri olmaya baxacaq. Doğrudur. Kollektivdən olmayıb. Amma şuradan çox şeyi gizlədir. Açılar. Təsəvvür edin ki, bu adam elmi iş yazır. Amma şuranın bundan xəbəri yoxdur. Bunun da müqabilində şura bizim qarşımızda sərt, sərt deməli, tələblər irəli sürülür. Heç bilirsiniz nə olur? Ya deməyəcəyəm. Deyir. Mənə sovqatın nədən ibarət olduğunu soruşdu. Deməli, alındı. Alındı. Çəkər, suya getdi. Valla, şura bundan xəbər tutsa, başımız ağrıyacaq. Ha, oturun burada. Tərpənməyin ha. İndi gələrəm mən. Başüstüz. Ha, oturun. Qaqa ustana gizməyə atı gəlir. Gedmirəm burdaya. Gəl, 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 gə
qıqış qalq orada. Necə? Ay yoldaş, mənə hara aparsan sən? Sən kimsən, uşaq hanı? Mən nə bilim, uşaq orada qaldı. Necə uşaq orada qaldı? Bana bax, boynu dala düz. Gedir götürək onu. Üç tanımadım, tanıdım, hoş gelmişsin. Hemşe sen gelesen. Keç çari, ha. Buyur. Hoş gelmişsin keçoya. Yok. Nöşün ha? Ay yok ey, ben işim düşü bey sana, ay hala oğlu. Bilirim, ben neçe kilo lazımdı kurban sana. Neçe kilo istesin kesin verirsin. Ay yok ey, bana... Ha, dirisin istiyorsan. Buyur keçek, özün seç. Hansı beğenirsen götür apar. Buyur toyluya. Bu donuz ki var ha, çok yakışı heyvandı. Buyur, gel. Aha. Gel özün bak. Aha. Gel buraya görüm. Heh, gel içeri de. Bu donuz ki var ha, çok yakışı heyvandı. Gel. Gel dayı. Aha. Gel keç içeri, gel. Ay sağ ol. Görürsen ne eladı o? Bəh, bəh, bəh. Ay. Görürsen ne eladı? Hoşuma geldi. Geldi hoşuma. Gelmedi. Gelin o taraftakilere bak ki lan. Onlar lap eladan da eladı. Eşi bu donuz ki var ha. Bilirsen ne ağıllı heyvandı. Gel, gel görək. Gel. Aa, görürsen bu donuzları, bunlar laf əla donuzlardır. Tüm dünyanı gezesen ha, belə donuz tapa bilməzsən. Gül kimi, tertemiz, özü ağıllı heyvandılar. Neçə dənə istəyirsən, verim sənə götür apa. Ay yox ey, mənə ha. Donuz yox. Biz başa düşmədik, donuz yox. Donuzun tükü lazımdır. Hə, nə lazımdır? Donuzun tükü də, bilirsən axı. Donuzun tükü nəyindir sən? Mən zoologiya üstündə işləyirəm, heyvanlar, donuzlar haqqında ermiş yazıram. İndi təqiqat üçün mənə donuzun tükü lazımdır. Hə, indi deyirsən, biraz tükə görə mən bu donuzu qırxım, hə? Hə də. Yaxşı, ay Əflatun, bəs mən bu qırxılmış donuzu sonra kimə satır, hə? Sən eşitmirsən ki, ha, bu atın ki quyruğunu qırxırlar, ha. O atın quyruğunu gizlindən qırxmaq, atın yeyisi üçün sögüş deməkdir. Bilirsən onu. Bu axı at deyil. O da nə fərqi var? At ya donuz. Əflatun, sən yaxşı bilirsən ki, mənim çörəyim bu donuzdan çıxır. Külfətim bu donuzların sayəsində dolanır. Hala, gəl belə eləyək də. Sən bu donuzu hop duma. Apar,
Sonra harasını istiyorsan kırk, neyini sen elə de. Donuz benim neyime gerek değil, bana donuzun tükü lazımdır. Ada.